Hər vaxtınız xeyir, xoş gördük sizi. İzləyicim Aygün xanımın sualına cavab olaraq bu video çəkilib. Sual belə idi. Quru süddən qatıq mayalamaq olarmı? Birincisi, quru süd iki növdə olur, yağlı və yağsız. Qatıq mayalamaq üçün yağlısı daha məsləhətlidir, çünki tez mayalanır o birinə nisbətən. 200 ml su götürürük. Deməli, birinci südümüzü hazırlayaq. Südümüzü hazırlamaq üçün suyun temperaturu əlinizin temperaturu kimi olmalıdır. Düz 5-40. Yəni 40 dərəcədən yuxarı olmasın. 200 ml suya 5 çay qaşığı təpələmə quru süddən əlavə edirsiniz və onu qəşəcə qarışdırırsınız. Topası qalmasın. Suyun yarısını əlavə edin, üzərinə quru süd əlavə edin və qarışdırın. Daha sonra suyun qalanını da əlavə edirik və yenə də qarışdırırıq. Arxayın olmaq üçün süzgəcdən də keçirdə bilərsiniz ki, topaları qalmasın və mikserlə də qarışdıra bilərsiniz, fərq etməz. Yəni, yarım saat, ən çoxu da bir saata yaxın qalsın və həmin o quru süd suyu canına çəksin. Belə suyu bir tərəfə dərib bir tərəfə alınmasın. Sizə elə gəlir ki, o əlbəttə artıq əriyib onun üçün də, elə deyib. Mayalamaq üçün bu mütləqdir və qızdırırıq 80 dərəcəyə qədər. Yəni qazandadırsa, qabdadırsa qoyun ocağın üstünə və qaynatmayın. Qaynamağa çatana yaxın onu ocaqdan götürün. Elə o 80 dərəcə olacaq. Qoyun qalsın qırağda. İndi südü soyutmaq lazımdır. Yəni adı necə mayalayırsınızsa qatığı, bu cürə də mayalaya bilərsiniz. Qatığınızdan bir qaşıq götürün, istəyirsiniz qatığınla eləyirsiniz, istəyirsiniz xamayla eləyirsiniz. Bu əlbəttə sizin istəyinizə bağlıdır. Və ya quru mayalar var, bu haqda mənim videom var, orada da baxa bilərsiniz. Almaq istəyirsiniz, aşağıda ünvanı da var, oradan ala bilərsiniz və ya mənə müraciət eləyə bilərsiniz. Onu qəşəcə ilıq süddə əridirik. Yəni mayamızı, qatığımızı, nəyimiz varsa və yenidən stəkanımıza, bankamıza boşaldırıq və qəşəcə qarışdırırıq. Belə lap çox qarışdırırıq. Niyə görə çox? Ki o içində olan o bakteriyalar südün hər yerinə yayılsın, daha dibində qalmasın. Daha sonra ağzına salfetka qoydum və dəsmalla bükürəm. Adət üzrə qış, yay, yəni istidirsə otağınız ən azı 3, ən çoxu 5 saatda qatıq gəlir. Baxın, mən onu açdım, qatıq gəlməyib. Daha doğrusu, çox belə cıvıqdır, yəni ki, bərk deyil, bərkiməyib heç. Amma ki, bir balaca tutub. Qoydum qalsın səhərə qədər. Fikir verin. Qapağında nə qədər su yığılıb, salfetka yaşdı və qatığımız artıq gəlib. Bu deməkdir ki, quru süddən qatıq mayalamaq olar. Qatığınız, baxın, bu cürə olacaq. İndi bir qab gətirin, orada sizə göstərmək istəyirəm. Yəni, qaşıqdan düşmədi, fikir verin, axmadı, getmədi. Bu cürə gözəl bir qatıq alındı. Lakin mən o videonu sizə qoymadım, quru südün yağsızından elədim, o heç səhərə qədər də özünü tutmadı, belə heç kifir kimi də olmadı. Bu qatıqı isə görürsünüz, qaşıqla götürürəm və qoyuram. Ona görə arxayın quru süddən, amma yağlı quru süddən bu üsulla qatığınızı hazırlaya bilərsiniz. Videonu paylaşın, rəylərinizi yazın. Qatıq yeyin və mədə bağırsaq sisteminiz sağlam olsun, canınız sağlam olsun, uğurlar sizə. Like etməyi, rəylərinizi yazmağı unutmayın. Sizi həmişə kanalımda gözləyirəm. Sağ olun, sağ ola qalın. Ruzu bərəkətiniz bol olsun.